Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi, Azərbaycan Tibb Universiteti və Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının birgə əməkdaşlığı ilə Dənizkənarı Milli Parkda hərəkətdə ol sağlamlıq yürüyüşü keçirilib. Yürüyüşün təşkilində əsas məqsəd əhalini bir çox xəstəliklərin əsas risk faktoru olan fiziki pasivlikdən uzaq olmağa, fəal həyat tərzi keçirməyə səsləmək olub. Səhiyyə könüllüləri, gələcəyin həkimləri və gənc idmançılardan ibarət yürüyüş iştirakçıları insanları sağlam həyat tərzi keçirməyə, tütün çəkmə və digər zərərli vərdişlərdən uzaq olmağa çağırıblar. Hərəkətli ol, tütündən imtina et, sağlam qidalan şüarları ilə əhalinin diqqətinə cəlb edən yürüyüş iştirakçıları maraqlanan hər kəslə fiziki aktivliyin əhəmiyyəti barədə maarifləndirici söhbət aparıblar. Yürüyüşümüzün məqsədi fiziki aktiv olmağa insanların diqqətini cəlb etməkdir. Çünki fiziki aktivlik qeyri-infeksion xəstəliklərin qarşısını alır və bu xəstəliklərin profilaktikası deməkdir. İş orasındadır ki, insan fiziki aktivdirsə, özünü piylənmədən, şəkərli diabet xəstəliyindən və bir çox xəstəliklərdən özünü qorumuş ola bilər